Mən söhbətimi davam etdirəm. Bunun keçmiş olsa da əhəmiyəti var. Mənim gəldiyim fikirdir bu. Bu mənim ə, ə, öz ağlımla ə, və olan faktlarla bir yerdə gəldiyim fikir budur ki, İbrahim Qaziyev ə, deməli Pavel Qaraçovun ona olan simpatiyasından istifadə edib hakimiyyətə gəlmək istəyib və çoxdur düz mütəllib ov vurub elə Yelsinin yanındakı o səhs şizofrenikdir. Söhbət tək cavab bu, bilirsən, ara söhbəti olan şizofrenik demək və s. eləndə yəni, söhbət e, Yelsindən sonra ikinci adam olan Pavel Quraçovun e, Rəhim Qazevoğlu ilə simpatiyası və inamından irəli gəkir. Rəhim Qazevoğlu adlı adamdır və daha düzgün siyasət aparacaq və Rusiyayla dostluğu davam etdirəcək. Lakin bunu başa düşən və sülhala Heydər Əliyev ə, öz adamları vasitəsilə həmişə xüsusilə Ermənistanlar vasitəsilə orada qoşun rəhbərlərindən bəzisi deməli Ermənistanlı olublar, ə, batalyonların bəzisi və onlardan elicə də, ə, Naxçıvanlardan istifadə edərək tez gedib o Ermənistandan olan ə, ə əskərləri öyrgädilər, onlar da digər əskərləri, güya ki bunlar gəlib mütəhallibov hakimiyyətini Bakıda dəyişdirməlidilər və ə, deməli Rəhim Qaziyev nəmri olmadan deməli həmin əskərləri yığıb de, de, özləri deyib, mən ufaqları götürmüşəm elə Rəhim Qaziyevin özündən danışdığından 2700 əskər olub, hansı ki Şərvaqın adamları oları öyrədilmiş nə təri uruşmaq lazımdır. Şərvaqa da deyən Pavel Grachevov, Pavel Grachev bütün Rusiyanın hərbi müdafiə naziri olubdu. Və əsas adam olub, Şervaka əmri verən, Şervak onun yanında heç kəs idi. Əmr verən ki, o, Rəhəm Qaziyevin batalyonlarına təlim keçsin. O göründüyü kimi, bu bizim hamının məntiqi var. Pavel Grachevovun əmri ilə gəlibdirdi ora və Şervak heç bir etiraz eləməyə deməli imkanı olmayıb daha etiraz edə bilməz heç. Bu ordu başçısı, ordu başçısıdır. Rusiyanın böyük Rusiyanın ordu başçısıdır. Nəsə deməyim odur ki, bu 2700 əskərin 2000-ni bu inqilabçılar, bu qara inqilabçılar, millistiqaldan olan, Ermənistandan olan deyək, örqədib əskərlərin içindən əskərləri qaçırdıblar 2000-ni mütəlleb olan ha hakimiyyətin devirməyə və xalq cəbhəsini hakimiyyətə gətirməyə Heydər Əliyev yox ha, xalq cəbhəsi Heydər Əliyev belə pişik kimi kölgədə yatıb idarə eliyirdi bu prosesləri. Və axıcı onun əl-əlçisi olan, yaltaq olan binamız Əbilfəz Əlçibəyi hakimiyyətə gətirmək üçün deməli çalışırdılar ki, onun hakimiyyətə gəlsin xalq qaldasında. Şöhbət xalqı aldatmaqdan gedir ki, ha hə, bax bu xalqın içindən çıxdı belədir, politik mühacirdir, nə bilim, belədir. Bu bunu gətirdilər hakimiyyətə ki, bu Rusiyanın əleyhinə və s. faktiki amma Heydər Əliyevin gəlməsinə e, kömək edirlər. Şöhbət e, burada şöhbət o e, onlar e, deməli başa düşüblər ki, e, Rəhəm Qazev hakimiyyətə gələ biləcək. Çünki Qraçovun Qraçov çox böyük adamdır. Rusiyanın müdafiə naziridir. Onun əyə e, deməli iştirakçı Yelsunun təsiri ilə Rəhəm Qazev hakimiyyətə gələcək və Rəhəm Qazevə 2700 deməli Geranboya əskər göndərib ki, rusların sabitləri e, onlara təlim keçirdi. Bu hamısı Qraçovun əmri ilə Deməli baş veribdi. Şerbako ona tab olmağı məcbur Şerbako Qaraçoyun yanda içkəsi idi. Ona deməli əlin altında idi. Sonra Rəhim Qaziyev də gəlib dəl olub görük ki 2700 əskərdən 700 qalıb, hamısı 2000 gediblər hakimiyyət dəyişgənliyinə, Mütəllibovu yıxmağa. Halbuki onu yıxan deməli Rəhim Qaziyev olmalı idi rus rusların da köməyi ilə və həmin bu 2700 adamı lakin İbrahim Qaziyev doluyub e, bu axıcı şey fırıldaqçıları onun əskərlərini qaçırdıb gəlib onlar ondan qabaq deməli e, mütəllib olub devirib e, fırıldaqçı Əbilfəzəliyevi e, hakimiyyətə gətirib. Hamısı fırıldaqçılardır, he bu. Bu Naxçıvan Ermənistan o administrativ mafiyasının əv altında işləyən adamları. Fikir verisizmi? Ona görə də o həmin mafiya Heydər Əliyev mafiyasına qətiyyən toxunmadılar, hakimiyyətdə qalmağın səbəb oldular. Sonra da özləri hakimiyyəti verib qaştılar. Amma xalqa aldatdılar. Bu Əlbəfəz Əlcəbəy satqın, olçağın biridir, naçisidir. E, və Rəhim Qaziyevim mən bu şeyləri niyə danışıram? Rəhim Qaziyev eğer Sürət Hüseynovla O çıra səninlə danladığı pula Kərim Qaziyev hakimiyyətə gəlmək istəyir. Qoyma sənin özün hakimiyyətə gələsən. O Onsuz da Əli Mərövsatəm, o fırıldaqçılar, o Ermənistan fırıldaqçıları onu ə, elicə də ə, Etibar Məmmədov Ermənistan fırıldaqçısı onu əmin elib ki, səni hakimiyyətə gələsən. Rəhim Qaziyev qoymaq lazımdır bu ruslar xainov şeydir, səni də rahat çıxaracaq və sairə. Və bax məsələ bu olub. Amma Rəhim Qaziyev əgər Surət Hüseynov Nantan side və izah eləsəydi ki, bax bu Naxtovan Ermənistan administrasiyası və su sadqın suala hakimiyyəti ə, olan Heydər Əliyevi aradan qaldıraq və hakimiyyəti özümüz gələk. Onda Surət Hüseynov və Rəhim Qaziyev tərəfində ola bilərdi. Görürəm Qaziyev Surət Hüseynov qədər hərbiçi deyil. Rəhim Surət Hüseynov belə soğuq kimi göründüyünə baxmayaraq çox qəşəng administratordur və hərbiçidir. Fikir verirsiniz, cəmaatı öz pakimiyyəti altına ala bilibdi. Cəmaat ona inanıb və digər insanlar ona inansın. Surət Hüseynov bizim vurüşma qabiliyyəti olan, o hərbi qabiliyyətli olan adam. Məsələn, Rəhim Qaziyev də hərbi qabiliyyət yoxdur, amma Rəhim Qaziyev də işləri diplomatik qurmaq qabiliyyəti var və simpatiya yaratmaq qabiliyyəti var. Ona görə rəhbər Rəhim Qaziyev kimi adam olmalıdır, o lap birinci adam. Amma iş aparan, baş nazir deyim, müdafiə naziri deyim, o Surət Hüseynov kimi təbii verqisi olan adamlar aparmalı idi onu. Amma Surət Hüseynov da diplomatiyada Rəhim Qaziyevə çözsüz göd uzurdu. Ona görə gərək onların arasında əlaqə yaranardı. Xa, təəssüf ki, bu olmadı. Eləcə də e, Rəşşad Cavadovla Suray Hüseynov arasında vururdular. Eləcə də e, Rəhəm Qaziyevlə bunların arasında vururdular. Bilsən bu Naxtivan Ermənistan mafiyasının əsas işi Azərbaycan xalqının mə məhvini e, məhvetsinlər və əsas odur ki, Azərbaycan xalqı çərçivəsində başqa regiondan çıxmış adamları vururlar ki, Heydər Əliyev hakimiyyətə gətirib Azərbaycan dağıtsınlar. Və ə, bu məqsədə indidə xidmət edirlər. E, e, deməli, e, bu İlham Əliyev ki, artıq Naxtəvan Ermənistan mafiyasını vurur, daha doğrusu o qədər öz başını alıb eləyirlər, o qədər satqın, o qədər xalqa qarşı o frontdəlilər, front növlərlilər ki, artıq buna dözmək mümkün deyil. Bu da müqavva kimi İlam Əliyevdə başda durub. İlam Əliyevi tam əlalıblar. İlam Əliyevin heç bir hakimiyyəti yoxdur Azərbaycanda. Çünki o oğru başıdır. Oğruluq pula tamatsalıb. O Azərbaycanın ki pullarını idarə elib deyib bu mənbəsində. Bunlar istəyir xalqı nə tərə müələdirmələtsin. O həmin Naftçıxan Ermənistan xalqı da administrativ mafiyası ilə heyəl deməli Azərbaycan xalqını öz Ermənistan və Naxtivanlıları ilə alladaraq deməli şayə yayıblar və bunları imkan verməyiblər ki, deməli hakimiyyətə gəlsinlər. Xalqın içindən olan digər oğullar ancaq sadqı Nədir Əliyevin və sadqı İlham Əliyevin hakimiyyətini istəyiblər. Nəyə görə Azərbaycan dağdı məvəhesində onu da eliyiblər. Və İlham Bu, bu başlayıb ki, onları indi işdən çıxartmır. Artıq getdik ki, bilam özə getməliydi. Əgər e, <laughs> ilan başa düşsə bunu, e, ola bilər ki, bunun nəzərə biz nəzərə ala bilərik. Biz hər şeyi başa düşürük. Başa düşdünüz? Və e, bunun onlar nəzərə almadılar. Lakin bütün pulları qaytarmadılar. Ondan sonra bağışlamaqdan söhbət gedə bilər. Elcə də Naftçivan Ermənistan administrativ mafiyanın əlindən bütün pullar alınacaqdı və o, Anca o şərtlərlə onlarla danışa bilmək olar. Ayrıcı da tamamilə məhv ediləcəklər. Sonra Bakubur Rahim Qaziyevlə təəssüf ki, Surət Hüseynov narasını vurublar. Rahim Qaziyev görəy onu Surət Hüseynovla tək-tək danışardı. Və Rahim Qaziyevin hakimiyyətdə olması bu gün daha böyük Azərbaycanın xeyridir. Rahim Qaziyev daha yaxşı insandır rüşvətçilik e, və e, Azərbaycanın xalq ö, hökuməti dövlətin dağılmasına qoymaması idi. İndi indiki kimi xalqın bu vəzifədə, ağır vəzifədə düşməyinə qoymaması idi. Və onlar sürət hərəkətlə birlikdə e, deməli e, vəzifələri bölüşdürməli idilər. Eləcə də e, Rəşən Cavadov o o cür, e, deməli vurışma qabiliyyətinə malik olan çox güclü generalların biridir. Məhəmməd Rəşad Cavadov general hesab eləyirəm. Surət Seyin o general hesab eləyirəm. Və bunlar gərək birlikdə olardılar. Lakin bunların arasına girərək həmin o alçaq Ermənistan Naxtəvan administrativ mafiyası bunları bir-birinə qarşı qoydu. Fikir versə insan nə dərəcədə ağlсыз olurlar. Eləcə də nemət pənahının özünü, bu nemət pənahı bu saat Naxtəvan Ermənistan E, e, i̇çi Qurban Məmməd o qarşı hamısı onu təhqir edirlər. Amma e, Nəmət Pənav daha düzgün adamdır, xalqa, xalqa tərəf olan adamdır və düz deyirdi, onun dediklərində həqiqət olubdu. Haf ki sadələ var. Amma biz onları nəzərə alasıyıq hamısının. Və xalqımı bu bu məsələləri deməli istəyirəm ki mən deyəm və elisonda Qurban Məmmədov qətiyyən rəcəkt eləmək lazımdır. Qurban Azərfiridov ailəsini dağıtmaq lazımdır. Buna görə ki, mən sadəcə bilsən faqlarla danışmaq lazımdır. Fakt ondan ibarətdir ki, fikir verirsinizmi? Deməli, Avropada olan deməli müsavat axıcı üzvlərinin hamısını təşkilatçıların hamısını ləkəliyə rəyollar pul almaqda ləkəliyib və məsələ on da deyil. Fikir verirsinizmi? Onlar bunu kimin vasitəsi ilə elədi? Cavan bir Naftçivanlı oğlan eləcə də bir Ermənistanlı bir adamla. Bax bu bu göfkü verisizmi? Bu onların razvetkası işləyir. O razvetka Qurban Məmmədovun əlinin altında olsa da Qurban Məmmədov o razvetkanın üzvlərindən biridir. Daha doğrusu biraz böyük üzvüdür. Amma Qurban Məmmədov Naftçivan mafiyasına deməli kömək edən və onun əmri ilə işləyən adamdır. Onu yadınızda saxlayın. Və bu artıq bütün bu fərqlər bunu göstərir. İkincisində ki, fikir verirsizsə Qurban Məmmədovun özünün 2.5 milyonluq deməli evi var Bakıda. 2.5 milyon olsundur, cəmaatın iki otaqlı evi yoxdur heç. Və bunun özü də onun göstərir ki, Qurban Məmmədov düz adam deyil. Və axəcə və musavatı məhv eləməkdə qarşılarına proqram qoyub Avropada və ona edirlər və onlar işin qətərində Qəbil Qurban Məmmədovun proqramında çıxış edirlər ki, ağlar belə pul aldı, belə falan aldı. Düzdür, onlar yaxşı adamlar deyirlər, amma faktiki ayrı e, tayfadılar. Bu deməli Azərbaycanın digər tayfalarını bunlar qəbul etmirlər. Ancaq Naxtəvanlı və Ermənistanlılar olmalıdır. Çünki hələ o mafiya, administrativ mafiya ləğv edilməyib. Və o mafiya ləğv ediləcəkdə artıq e, İlan Əliyev bunu başlayıb, lakin İlan Əliyev özü artıq O onda başlayıb ki, sıradan çıxıb İlam Əliyev ömründə seçmək olmaz. İlam Əliyev baş oğrudur və küpüllərin mənimsiyibdir. Bax belə bir vəziyyətdə də Azərbaycan indi. Və mən ona görə deyirəm ki, Azərbaycanda Azərbaycan Türk Birliyi partiyası xalqımızın qəhrəman oğulları tərəfindən yaradılmalıdır. Sürət burada iştirak edərsə lap yaxşı olar. Eləcə də Rəhim Qaziyev, eləcə də Əlikram, eləcə də mən Naxtəvanın gələcək başçısı olan Naim Panahov da bu işdə iştirak etməli və digərlərini biz ə, ə, sözsüz ki Elçin Əmirəslanov kimi, Etibar Əmirəslanov kimi ə, Azərbaycan xalqının qəhrəman oğulları da mütləq iştirak etəsin və bu Azərbaycan Türk Birliyi partiyasını registrasiya eləsinlər. Və sözsüz ki görərsiz, registrasiya eləyəcəklər. Bu, bu bu dəqiqə vəziyyəti ağırlaşmış İl, İlham Əliyevin özünə də xeyirdi. Çünki bizə ola bilər danışıq gəlsin ki, bütün pullar hamısı Azərbaycana qayıtarılandan sonra biz deməli İlam Əliyev silahlaşın bir oğrubaşı kimi bağışlayaq. Ə, əsas məsələ ki, xalqa xidmət olsun, pullar qaytarılsın. Və bu vəziyyət budur, lakin Naftçalan mafiyası onları bağışlamayacaq, onlar bir-birini öl, mütləq məhv edəcəklər. Və Qurban Məmmədovda inanmaq lazım deyil. Qurban Məmmədov ə, həmin Naftçalan Ermənistan administrativ mafiyasına işləyir və məqsədi Azərbaycanda olan bütün partiyaları vurmaqdır və onu da edir. Şübhəsiz ki, Azərbaycan xalqının qəhrəman oğulları mənim başçılığımın altında. Mən xarici də olsam, da Amerikada olsam da, Kaliforniyada olsam da, Azərbaycan Türk Birliyi partiyasını yaratsınlar. Məni gözləməsinlər və xalqı da mən burdan çağırıram, həmin partiyaya daxil olsunlar. Bizim istiqamətimiz dəyişəcək. Torpaqlarımızı alasıq, xalqımıza xidmət eləyəcəyik və bizim aramızda oğru və satqın ola bilməz. Bunu da xalqımıza çatdırın. Sağ olun. Sağlıqla qalın. Xalqımız bizim Azərbaycan Türk Birliyi partiyasının rəhbərliyi ilə qalib gələcəkdi. Sağ olun.